Hər vaxtınız xeyir, problem öz missiyasını davam etdirir. Əlbəttə ki, sizin bizə ünvanladığınız şikayətlər əsasında. Şikayətləri isə poçt ünvanımıza göndərməli olduğunuzu yəqin ki, unutmamısınız. Ünvanımız bəllidir. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2/21. Təəssüflər olsun ki, bəzən telefon nömrəsi göstərilmədiyi üçün araşdırıb işıqlandırmaqda çətinlik çəkdiyimiz şikayətlər olur. Ona görə şərtləri bir daha xatırladaq. Yolladığınız məktubda mütləq şəkildə ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz əksini tapmalıdır. Əvvəlcə işıqlandırdığımız problemlərlə qısaca tanış olaq. Hökməli qəsəbəsinin bitib tükənməyən problemləri. Xətai rayonunda MTK-nın təklifi ilə razılaşmayan sakin, sığorta sahəsində eşidənləri heyrətə salan dələduzluq faktlarından danışacağıq. Hökməli qəsəbəsinin bir qrup sakini bizə yaşadıqları əraziyə su və kanalizasiya xətti çəkilməməsi şikayəti ilə müraciət ediblər. Onların dediyi ünvana gedəndə məlum oldu ki, problem heç də ancaq bu deyil. Biz sakinlərin problemini işıqlandırıb məsələni araşdırdıq. İzləyəcəyiniz sujet elə bu barədədir. Abşeron rayonu Hökməli qəsəbəsinin problemlərinin sayı nə 1-dir, nə də 2. Elə o problemdən şikayət edən sakinlər də az deyil. Qəsəbənin beton yol adlanan hissəsində bizi qarşılayan şəxslər ard-ard bütün şikayətlərini dilə gətirdilər. Əlbəttə başladılar həyat mənbəyi olan sudan, daha doğrusu suyun olmamasından. Diqqət etsəniz görərsiniz ki, qaz xətləri 2 dəfə çəkilib, elektrik xətti yenə 2 dəfə çəkilib. Lakin Azərsu hələ də Hökməlinin bu ərazisində su çəkməkdən imtina edir. Baxmayaraq ki, 2015-ci ilin, bax burada mən sizə nümayiş etdirirəm, Yaponiyadan gətirilən Dosan şirkətinin vasitəsilə çox böyük miqdarla pullar ödənilərək bu ərazinin belə deyək, su, içməli su layihəsi və kanalizasiya sistemlərinin yeni qurulması planı çəkilib, layihəsi təsdiq olunub. Bu layihə əsasında 10% işlər aşağıda görüldü, ondan sonra şirkət itdi. Biz Ceyranbatanın 1 kilometrində yerləşirik. Dünyada su haqqı deyə bir şey var. Əgər o suya ən yaxın olan mənəmsə, birinci mən içməliyəm, sonra mənim qardaşım içməlidir. Su olmadığından nə insanlar evində, ailəsində, həyətində nə yaşıllaşdıra bilmir, nə bir kiçik təsərrüfatın qura bilmir, nə də istədiyi belə deyək, kiçik fermer təsərrüfatından əlavə bir qazanc əldə edə bilmir. Sakinlərin ikinci əsas problemi yolsuzluqdur. Onlar bildirir ki, hazırda ərazidən keçən beton yol ötən əsrin 70-ci illərində salınıb. Təmirə ehtiyacı olan bu yolun aqibəti sakinləri narahat edir. Elə yolun kənarında qalaq-qalaq yığılmış zibillərdə. Mən Ağbazar deyilən istiqamətəcən insan kimi gəlirəm. Ağbazarın yanında siz də bağışlayın, insanlıq itir, bura gəlib çatanacan. Keçək növbəti problemə, sakinlərin nəqliyyat dərdi də var. Onlar 20 yanvar metro stansiyasından qəsəbəyə marşrut xətti çəkilməsini istəyirlər. Çox sağ olsun, kənd adamlarından kimsə bir nəfər marşrut işlədir. Biz ona, o maşın xarab olanda elə bilirik ki, biz nəyəsə bir yas olub. Niyə? 3 manat verib, oradan bura mən taksi ilə qalxmalıyam. Problem verilişi olaraq qəsəbənin problemlərinin həlli üçün üz tutduq rəsmi qurumlara. Əvvəlcə Azərsu Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Cəbrayılını eşidək. Həmin ərazinin bir hissəsində su var, yəni mərkəzləşmiş sistem var, digər hissəsində isə su xətləri yoxdur. İnsanlar tələbatlarını bir fərdi qayda daşıma maşınlara daşınan su ilə ödəyirlər. Həmin ərazidə bəli biz müəyyən iş görmüşük. O istiqamətdə bir hissəsində işlər görmüşük. Bilirsiniz ki, Abşeron yarımadasının baş planında hər bir yaşayış massivinin içməli su təchizatı ilə təmin olunması məsələsi qoyulubdur və bu işlər mərhələli qaydada dövlət investisiyaları hesabına həyata keçirilir. Və növbəti mərhələdə vəsait ayrılacağı təqdirdə qəsəbənin digər ərazilərində də işlərin görülməsi həyata keçiriləcək. O ki, qaldı yol və zibil probleminə, onu da Hökməli qəsəbəsinin bələdiyyə sədri Ramil Orucov cavablandırdı. O bildirdi ki, yol çəkilməsi ilə bağlı işlər artıq başlamaq üzrədir. Bu məsələ ilə bağlı biz Abşeron rayon icra hakimiyyətinin nümayəndələri ilə birlikdə yerli bələdiyyələr olaraq bizim də iştirakımızla ümumi əraziyə asfalt işlərinin görülməsinə bağlı baxış keçirilib. Sadəcə olaraq ümumi ərazidə təkcə Hökməli qəsəbəsindən 29 küçənin belə deyək asfaltlanma, asfalt örtüyünün örtülməsi nəzərdə tutulub. Yəni bunu küçələrin daxildə marşrut yolları, bağçalara, məktəbə, poliklinikaya gedən yollar, bir də ki hərəkətin intensiv olduğu küçələr nəzərə alınıb bu 29 küçənin içərisində. Qeyd edilən küçə də bizim o layihəyə
yəni qeyd olunub ki, yəni o küçənin də asfaltlanma işləri görülməsi ilə bağlı. Yəni bununla bağlı artıq müəyyən işlər görülüb. Hər bir vətəndaşdan səyyar xidmət göstərilir. Yəni zibillərin daşınması yerində xidmət göstərilir. Sadəcə oradakı küçələrdə yaranmış antisanitari vəziyyətlə bağlı biz müəyyən yerləri orada zibil konteynerlər yerləşdirmişdik. O zibil konteynerlərdə indi oradakı bəzi sakinlər tərəfindən uşaqlar da olur görürsüz yandırdılar, məhv oldu qablar. Yəni orada bəlkə də fakt siz gördünüz ki, yəni oradakı qablar yararsız vəziyyətə düşüb. İndi biz çalışarıq ki, qabları da yenisi ilə əvəzləyək. Marşrut xətti məsələsinə gəlincə, onu da Bakı Nəqliyyat Agentliyindən öyrəndik. Qurumun mətbuat xidmətinin nümayəndəsi Mayıs Ağayev dedi ki, əraziyə marşrut avtobusları işləyir, amma sakinlər məhz 20 yanvar metro stansiyası ərazisindən marşrut xətti istəyirlərsə, buna görə Bakı Nəqliyyat Agentliyinə rəsmi müraciət etməlidirlər. Belə, hökməli sakinləri rəsmi qurumlar deyir ki, sizin problemləriniz həll olunandı, sizdən sadəcə səbr etmək tələb olunur. Xətai rayonunda artıq dəfələrlə rastlaşdığımız problemlərdən biri yaşanır. Evindən köçmək istəməyən bir sakindən MTK və digər sakindən narazıdır. Həmin sakinin istəyi nədir, niyə ödənmir, izləyəcəyiniz sujetdə biləcəksiniz. Buradan çəkdiyiniz ev bizimdir. Yoldaşım qapını açıb çıxır xəstədandır. O da şəkərdir, mən də şəkərim. Tez-tez bizim işıqları söndürürlər, tez-tez suyumuzu kəsirlər, kanalizasiya sistemi yoxdur, vidrə ilə daşıyırıq, qazı kəsiflər, internet olmur, telefonu qırırlar, kəsirlər. Bu hamısı təzyiq üsuludur. İndi Xətai rayonu Mehdi Mehdizadə və Sabit Orucov küçəsinin kəsişməsində yerləşən köhnə tiklinin sakini Kəmalə Quliyevanın şikayəti Kronşnev mənzil tikinti kooperativindəndir. Verilişimizə müraciət edən xanım iddia edir ki, sözü gedən şirkət ona qarşı təzyiqlər göstərərək ailəsi ilə birlikdə evindən məcburən çıxarılmasını istəyir. Amma MTK tərəfindən təklif olunan şərtlərlə razılaşmayan ailə sona dək mübarizə aparmaq niyyətindədir. Hamısı pulunu aldı, evini aldı, artıqlaması ilə 20% da istəmirəm artıq. Mənim ərazim nə qədərdirsə, onu vursun, istədiyim məbləğ, versin, çıxım. Mən 500,000 istəmirəm, mən 300,000 pulu istəmirəm. 2700-dən verifdir, mən 2500-dən istəyirəm. Verməyən pulumu, mən çıxım gedim də. 2500-dən, 75 kvadrat, 2500-dən 190,000 pul eləyir. Kronşnev şirkətinin nümayəndəsi isə deyir ki, sözü gedən ünvanda yerləşən köhnə tikililərdə 146 ailə yaşayırdı. Onların hamısı tikinti şirkətinin təklif etdiyi şərtlərlə razılaşaraq ərazini çoxdan tərk ediblər. Yalnız bir ailə ilə yaranan münaqişə tikinti işlərinin davamını dalana diriyib və ləngidir. Fövqəladə Hallar Nazirliyinin evə baxışı nəticəsində evin yararsız olmağı haqqında akt çıxarılıb 32 kvadrata yaxın ərazidir. 150,000 pul təklif olunur. Yəni ailə nə qədər istəyir? Valla ailə hər dəfə yəni nəyə görə gələ bilmirsiz və nə qədər müddətdir ki, davam edir bu mübahisəniz? Bir xeyli müddətdir mübahisə davam eləyir, amma ailə qeyri real təklif eləyir. Ona görə şirkət tərəfindən heç bir razılığa gəlinməyib. Qeyri-real dedikdə nə qədər? Yəni özündən soruşun. Orada indi hər dəfə bir qiymət olub. Mən eşitdiyimə qədər o 220,000 təklif istəyiblər, başqa qiymətlər. Biz ev də təklif etmişik, məsələn, başqa ərazilərdə ki, hazır evlər də verək, əgər istəyirsinizsə, yenə də razılığa gəlməyiblər. Olduqca qəzalı vəziyyətdə olan və köhnə tikililərdən yeganə qalan bu evdə Quliyevlər ailəsi bugün də yaşamaqdadır. Özü də az yaşlı körpələri ilə birlikdə. Ümid edək ki, heç kimin həyatına zərər vermədən hər iki tərəf qarşılıqlı razılığa gələcək. Və sonda bir atalar misalında xatırlatmaq yerinə düşər. Çox istəyən azdan da olar. Son zamanlar sığorta dələduzluqları ilə bağlı şikayətlərin ardı arası kəsilmir. Sığorta şirkətlərindən daha çox pul əldə etmək istəyən şəxslərin təxəyyül gücü sizi də heyrətləndirəcək. Əvvəlcə sujeti izləyək, sonra mövzunu studiyada davam etdirəcəyik. Adətən sığorta dələduzluğu faktları haqqında məlumatları xarici mətbuatdan oxumağa öyrəşmişdik. İnsanların sığorta şirkətlərindən daha artıq məbləğ almaq üçün müxtəlif üsullara əl atması əvvəl bizdə təəccüb yaradırdısa, indi belə xəbərləri ölkə daxilində də eşidirik. Satılmayan mallarını ambarda yandıranlar, öz səhlənkarlığı ucbatından ziyan dəymiş evini təbii fəlakətdən ziyan görmüş kimi qələmə verənlər artıq adi hala çevrilib. Bu günlərdə daha bir maraqlı fakt diqqət mərkəzinə gəldi. Kiçik
ziyan dəymiş avtomobilini fotomontaj yolu ilə daha dəhşətli qəzadan keçmiş görkəmə salanlar. Pandemiya dövründə sığorta xidmətlərinin məsafədən icra olunması bu üsuldan istifadəyə rəvac verib. Amma əlbəttə ki, gec-tez belə dələduzluq faktlarının üstü açılır. Bunda həm sığorta şirkətləri, həm də hüquq mühafizə orqanları maraqlıdırlar. O ki, qaldı dələduzların aqibətinə, onlar təkcə sığortadan gələn puldan məhrum olmurlar. Belə dələduzlar azadlıqlarını da itirə bilərlər. Çünki belə hallar Cinayət Məcəlləsinin 178-ci, yəni dələduzluq maddəsi ilə tənzimlənir. Onların törədilməsinə görə 100 manatdan 700 manata qədər cərimə və 2 ilə qədər həbs nəzərdə tutulur. Studiyamızın qonağı sığorta şirkətinin nümayəndəsi Fuad Axundovdur. Fuad müəllim, son zamanlar sosial şəbəkələrdə sığorta dələduzluqları ilə bağlı faktlara rast gəlirik. Çox maraqlıdır ki, bizim xalqımızın nümayəndələrinin təxəyyül qabiliyyətinin nümayişini görürük. Sizin rastınıza belə bir faktlar çıxıb heç? İlk öncə Şəbnəm xanım sizi və sizin proqramın izləyicilərini salamlayıram. Və belə deyək, sığorta şirkətləri üçün bu aktual mövzunu işıqlandırıcıza görə sizə təşəkkürümü bildirirəm. Və təbii ki, bilirsiniz ki, sığorta sahəsi maliyyə sektoruna aid olan bir sahədir və təbii ki, dələduzluq hallarının bu sahədə daha çox olması sığorta şirkətlərindən də yan keçməyib. Və belə demək olarsa, sığorta şirkətləri bundan sığortalanmamış olmuşdur. Və mən ilk öncə qeyd etmək istərdim ki, burada iki növ sığorta dələduzluğu halı, yəni sizin nəzərinizi çatdırım. Birinci növ bilirsiniz ki, bu sığorta bazarının inkişafı ilə bağlı indi inkişaf dövrünü yaşayır və nəticəsi olaraq vətəndaşlar arasında bu sığorta sahəsinin bilikləri yüksək səviyyədə deyil, belə demək olarsa və bunun nəticəsi olaraq hadisələr baş verdikdə onlar belə deyək, istəmədən və yaxud istərək hadisə zamanı müəyyən dələduzluq hallarına yol verilir. Bunlarla bağlı belə deyək, əsas çox təkrarlanan hadisələr sənədləşdirmənin düz aparılmaması, yəni sənədlərin düzgün olmaması səbəbiylə vətəndaşlar hadisə yerinə tanıdıqları digər şəxsləri dəvət edib, onların belə deyək, onlarla yer dəyişmə edib və bu hallara yol verirlər. Sonra digər hadisələr, o da tez-tez təkrarlanan hallar, yəni zərər çəkən və zərər vuran öz aralarında dövlət yol polisinin əməkdaşları gəlməmişdən əvvəl, sığorta şirkətinin nümayəndəsi gəlməmişdən əvvəl hər hansı bir danışığa girirlər və bu danışıq nəticəsində zərərin kimin böyük olmasından asılı olaraq onu zərər çəkmiş kimi çıxartıb, sonra sığorta şirkəti qabağında bu öhdəliyin ödənilməsi, ödənişin həyata keçirilməsi tələbi ilə müraciət edirlər. Bu cür hallar əksəriyyət təşkil edir və digər növ üzü, növü götürəndə, yəni burada əsasən sığorta əksinə, sığorta biliklər, müəyyən biliklər olan şəxslər müəyyən şəkildə bu imitasiya yol verirlər və sığorta hadisəsini imitasiya edib sığorta şirkətlərinə tələb sürürlər. Bu hal daha azdır birinci növ üzrə qeyd etdiyim dələduzluq hallarından və bura əsasən iqtisadi məsələlər, məsəl üçün təsirini böyük göstərir. Bildiyiniz kimi müəyyən krizis dövrünü yaşamışdıq, indi hal-hazırda pandemiya dövründə, məsəl üçün biz bu halları daha intensiv rastlaşa bilirik. Fotomontaj indi hal-hazırda daha çox yayılmış üsullardan biridir. Bu da elə pandemiyanın gətirdiyi səbəblərdən biridir ki, insanlar distant yolla bu məbləği əldə etmək üçün fotonu göndərirlər və o fotonun fotomontaj olduğu üzə çıxır. Bəli, mən bu halla eşitmişdim. Bu yaxınlarda mətbuatda geniş bu barədə danışıldı. Amma mən öz sığorta şirkətimi nəzərdə tutaraq deyə bilərəm ki, bizdə bu sahədə işimiz elə qurulub ki, yəni orada hər hansı bir fərdin bu dələduzluğa yol verilməsi qarşısı alınıb. Orada bizdə bu digər sığorta şirkətlərində olduğu kimi sığorta təmizləmə departamenti var, hansını ki mən hal-hazırda təmsil edirəm. Və bizdə orada bir neçə bölmələr var ki, hansı ki qarşılıqlı nəzarət funksiyalarını yerinə yetirərək bu cür halların biz yəni qarşısını almışıq. Siz hər hansı bir müstəqil ekspertlərlə həmin hadisənin əslində necə olduğunu müəyyənləşdirə bilirsiniz, yoxsa ancaq Daxili İşlər Nazirliyindəndir? Bilirsiniz necədir? Bu bizim idarə departament çərçivəsində bir neçə şöbə
funksiyası var. Yəni, məsəl üçün, biri qəza komissarları şöbəsidir. Onlar ilk öncə hadisə yerinə çıxış edirlər. Müəyyən raportlar, sxemlər tərtib edirlər, hüquq mühafizə orqanları, dövlət yol polisi ilə müəyyən iş görürlər və hadisə yerində hər hansı bir, əsas bizim məqsədimiz sığorta ödənişini həyata keçirmək. Bilirsiniz ki, hadisə vaxtı insanlar müəyyən vaxt şok vəziyyətinə düşürürlər, bilmirlər neyinəsində, sənədləşdirməklə problem olur. Bizim qəza komissarının birbaşa borcu bu məsələdə onlara dəstək olmaq, yardımcı olmaq. Həm də o cümlədə mənəvi dəstək olmaq. Amma bu araşdırmalar zamanı müəyyən şübhəli məqamlar çıxır ortalığa və həmin o faktlarla da o ilk öncə belə deyək, qəza komissarı rastlaşır. Digər məsəl üçün bizim şöbələrimizdə var, hansılar ki, digər funksiyaları yerinə yetirirlər. Misal üçün sizə deyim ki, texniki ekspertiza şöbəsi var. Deməli, onlar ixtisaslaşmış əməkdaşlardır, mütəxəssislərdir. Hansılar ki, təbii ki, yenə də müştəri məmnuniyyəti üçün zərərin dəqiq hesablanmasını təmin edirlər. Və bu hesablanmalar iş görülməz nəticəsində bu fotoşəkillərlə olur. Təbii ki, o hadisə yerindən təqdim olunan şəkillər üzrə. Onlar profesional cəhətdən istifadə edərək zərərin həcmindən, müəyyən xüsusiyyətlərindən hətta belə deyək, qəza komissarlarının hadisə yerində aşkarlamadığı bir məqamları aşkarlayırlar və onlar da bir neçə bizdə belə bir faktlar var ki, onların vasitəsilə biz həmin dələduzlu hallarını aşkar eləmişik. Ondan savayı bizdə müştəri xidmətləri, hüquq xidməti var ki, onlar da öz növbəsində müəyyən sorğular yazmaqla müvafiq dövlət orqanlarına onlardan alınmış cavabları analiz edərək bu hadisənin sığorta hadisəsi olub-olmaması, bu hadisələrdə dələduzluq faktoru olub-olmamasını təyin edilməsində yardımcı olur. Yəni, belə ümumi götürsək, kompleks şəkilində zərərlərin təmizləməsi departamenti, tərkibində idarələr və şöbələr olmaq şərti ilə bu işi məncə uğurla yerinə yetirirlər. Bizə əmlakına ziyan dəymiş şəxslərdən tez-tez şikayətlər daxil olur. Onlardan daha çox təbiət hadisələri zəlzələ nəticəsində və ya düşmən hücumu nəticəsində evi qəzalı vəziyyətə düşənlər olur. Araşdırma zamanı bir çoxlarının deməzdim, bir qisminin bunu yalandan dediyinin iddialarının şahidi olmuşuq. Yəni, onlar bir növ dövləti aldatmağa çalışırlar. Sizin özünüzün necə təcrübənizdə şirkəti aldatmağa cəhd göstərən belə özü evinə ziyan vuran və ya əvvəldən ziyan çəkmiş evlər kimi müraciət edənlər olub? Bəli, əgər daşınmaz əmlakdan söhbət gedirsə də, bəli, təbii ki, biz bu hallarla, siz sadaladığınız hallarla rastlaşırıq və belə deyək, bu işdə bizim, deyin ki, bizim əməkdaşlar, müvafiq dövlət orqanlarında var ki, hansısıyla ki, biz sıx əməkdaşlıq edib, müəyyən sorğular yazıb. Məsəl üçün, əgər vətəndaş iddia edirsə ki, bu külək güclü qasırğa nəticəsində ziyan deyib, biz mütləq olaraq müvafiq orqanlara sorğularımızı yazırıq. Onlar bizə təsdiq verirlər ki, həmin gün hər hansı bir hadisənin olması barəsində. Və əfsuslar olsun ki, bu cür hallarla biz rastlaşırıq. Yəni, hətta bu yaxınlarda, belə deyək, bir nümunə kimi sizə deyim, Şamaxı rayon ərazisində bir əmlak üzrə əmlak sığortalanmışdır və bu yaxınlarda müraciət eləyərək 25 min manat dəyərində sığorta şirkətində tələbi sürmüşdür. Və təbii ki, burada biz müəyyən sorğular yönəldirdik, bura texniki ekspertlər cəlb olundu, həmçinin müstəqil ekspertlər də cəlb olundu və onların araşdırması nəticəsində, səyi nəticəsində müəyyən olmuşdu ki, burada qısa qapanma deyil, sırf vətəndaşın, yəni zərər çəkən qismində çıxış eləyən insanın öz fəaliyyəti nəticəsində bu yanğın baş vermişdir. Belə bir fikir var ki, əgər sığorta sahəsində dələduzluğun sayı artırsa, deməli, sığorta sahəsinin özündə inkişaf var. Yəni, insanlar bilirlər ki, ala biləcəkləri bir məbləğ var. Ona görə bu fikirlə siz nə qədər razısınız bu fikirlə? Ümumiyyətlə, sığorta sahəsinin inkişaf dövrünü yaşadığını mən təsdiqləyirəm. Yəni, bu belə də var və təbii ki, sizinlə razıyam ki, bu sığorta sahəsi inkişaf etdikcə, bu cür halların sayını biz çox müşahidə edəcəyik. Məsəl üçün, əgər biz götürsək, bizə ən yaxın bazar, sığorta bazarı olaraq Rusiya bazarını götürsək, orada bu hallar böyük
sayda müşahidə olunur və hətta indi onların qanunvericiliyi bununla bağlı icazə verir. Onlarda dedektiv agentlikləri yaradılır və həmin o keçmiş mühafizə orqanlarının əməkdaşları tərəfindən və ya hüquqşünas tərəfindən, agentliklərin əməkdaşları tərəfindən ayrıca araşdırmalar aparılır. Çünki burada kütləvi hal daşıyır və bu dəliduzluğun qarşısını almaq üçün, məsəl üçün, qonşu Rusiya bu vasitələrdən istifadə edir. Təşəkkür edirəm, çox sağ olun, Buyurun, müəllim. Sağ olun. Bizdən bu qədər, siz isə işıqlandırılmasını istədiyiniz problemləri bizim poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.